Dördüncü mərhələ. İlanın tizimi oyununda kodlara qəfəsdə sürətlə hərəkət edən, tükürpədən ilanların yumurtalarına yazılıb. Ələmədən keçən iştirakçıların hər biri qısa zamanda üzərində rəqəm yazılan iki yumurta tapmalıdır. Müəyyən olunan kodla qıfıl açılacaq və sandıqdan çıxan sualla qonağın intellekti sınağa çəkiləcək. Mərhələ uğurla başa çatarsa, qonağın xalları üzərinə 400 xal əlavə olunacaq. 2 dəqiqə vaxtı nəzərə alıb, biz başladık. Buyurun. Başlayın, test. Başlayın, buyurun. Test. Korkmuyor. Test, korkma. Ay korkma. Ha, başladım. Korkma, sal elbi sal. Vakt azdı, test. Test çıkar. 6. Yaz 6. Test. Vakt gedir, test. Ana elde halsın gel diye koysa gel, halsın gel. Her tarafa bak, her tarafa bak. Bütün yumurtaları götür. Götür. Aa, taptı. Aa, geldi. 8. Aa, 8. Aa, 8 yaz. İkinci iştirakçı. Yeşil kod alıp. Bu tarafta bak. Cesaretli biraz gel. Biraz gel. Gel ben tarafa. Gel, biri görsenir kodu. Biri görsenir. İlan gelen tarafa bak, ilan gelen tarafa. İlan. Korkur desin. Aha. Taptı. Neçədi? Neçə? Yedi. Bir tanesi kaldı. Bir tanesi kaldı. Tez. Kabakta her gün harda doğru. 50 saniye tez. 50 saniye demeden diyen. Vay. Tez sal. Ama orada biri olmalıydı. Yedi. İlanı yuvasından ayrı saldılar ya orada. 20 saniye. Tez. Tapıldı. Bir. Allah. Tapıldı. Süper. Tez bas. 6, 8, 7, 1. Süper. Açıldı. Allah. Süper. İştirakçılar davet edilir. Bir ben başa düşemiyorum. Niye böyle zayıf oynuyor ya bu? Çok asla geldi. Bizi çok incidir. Çok bu nerede? Ben onu karalamıştım. Ben çok nahak Nahide. Nahide de şeydi 3. Nahak olur dedim. Nahak olur dedim. 2 idi Nahide Hanım. 2 numaralı iştirakçıydı. Hele ki 4. mərhələdə 400 xal kazanmaq üçün bir sualımız var. Bu suala cavab verməsəz, onların bütün əziyyəti heçə gedəcək. Hədər gedəcək. Və onu deyim ki, bu mərhələdə 400 xalı qazansaz, Afaq xanıma çatırsınız. Hələ çatırla. Sonra 5. mərhələdə qaz verib. İnşallah. Radara düşürsünüz. Aha. Sualımız belədir. Cücələrin mahnısının bəstəkarı kimdir? Tofiq Quliyev, Oktay Zülfüqarov, Qəmbər Hüseynli və Rəngiz Qasımova. Bax, mən sizə deyim, mən tiqdən Tofiq Quliyev uşaq mahnıları yazmayıb. Yazıb. Məsələn, yurdum yuval. Ha, gözəl kəndimiz o artıq obraza görə. Bət uşaqlar da ifa eləyir. O uşaq ifa eləyir, Ceyhun rəhmətli. Amma belə Oktay müəllim, Allah ona qədi rəhmət eləsin. Oktay müəllim benim dostum olub. En güzel uşaq mahnıları. Bəli, çok değerli. Bəstəkar idi, çok güzel insan idi. Bizim çok güzel verilişlerimiz olub. Biz uzun müddət əməkdaşlıq eləmişik zamanında, 20-15 il bundan əvvəl. Ruhəngiz Qasımova ümumiyyətlə uşaq mahnıları yazmıyor. Filmlerde yazıp. Hansı film? Filmlerde uşak filminden ifa olunan mahnılar var. Bir var tamaşada, orada uşak için. Uşak için. O hiç. Bir de var ki otursun, mesela uşaklar için mahnı yazsın. Oktay müəllim kimi yok. Böyle bir şey yoktu. Ve Qəmbər Hüseynli, Gəncəli Malası. O mahnının müəllifi, Cücələrin mahnısının müəllifi Qəmbər Hüseynli. Elgiz Bey'in illerin jurnalisti de aparıcısıdır. Ve o gözel tanıyır her bir
bestekarı. Gözel tanıyır her bir bestekarın işinden haberdardı ve doğrudan da bilir ki Qəmbər Hüseyni cücələn mahnısı. Əli müəllim, siz necə fikirləşdiniz? Buna yazıb uzun illər mən olmuşamsa o əzbər bilir Tofiq Quliyev nə yazıb, Qəmbər nə yazıb. Aha, Zülfiyyə xanımın fikrini öyrənək. Burada akademik çıxış eləməyəcəyim, heç birini bilmirdim. Yəni durum yalandan deyim ki, filan kəs, belə bəhmən kəs elə bilmirdim. Yalan deyərəm ki, hansısa biri. Aldadıcı eləmək istəmirəm. Bəlkə özü də şok olacaq. Amma cavabımız Qəmbər Hüseynlidir. Bəli, təbrik eləyirəm. 700 xal Elgiz bəy qazandı. Təbrik eləyirəm. Amma indi bir nəfər uzaqlaşacaq. İndi bilmirəm də 4-cü bölümdə hansı heyvan orada olanda. İlan da təhlükəli heyvan. Şişir gətirəcəz, aslan gətirəcəz. Onu ben deyə bilmərəm. Qıraqadil. Hə? Qıraqadil. Qıraqadil. Ama karar verməlisiniz. Bəlkə də baxanda 4 və 1. Fiziki güc baxımından 1 təbii ki 1. Bu 4. Deməzdim qadir. Fiziki burada böyük rol oynayır. Burada ürək cəsarət daha... Onu mən deyəcəm birazdan. Ama indi deməyəcəm. Siz fikirləşin. Ona kimi mən də Nur Mobilyə təşəkkür edeyim. Bax, oyuncularımız rahat oturub, biz rahat oturmuşuq. Xüsusilə Rəşad bəyə, ona kimi Elgiz bəy fikirləşsin, qərar versin. Dörd yoxsa bir? Dörd yoxsa bir? Yəni, bir qalsın qoy. İndi daha məsuliyyətli məncə yarışar. Nə bilirsiniz o xanımdır? Ürəkdir deyim, mən ürəyəm deyim. Deyirsən mənim ürəmsən. Çıxat biri onda. Ürək bəzən elə yanıldır. Dördən. Mənim nəyə? Ürəyim olmasa, bax deyim sənə. Vay, vay, o da bir hansısa yaxın adam olar. Burada hamısı yaxındır. Zülfiyyə xanım kimi, Əli müəllim kimi, Nahidə xanımımız kimi. Nə işə düşmüşüyüm, bayat oldu. Mənə lazım idi bu. Bayat. Onlar geyiniblər, gözəl göyçək geyimdə. Maskada geyiniblər. Bu arada Ecem Mod evinə təşəkkür edirik. Görürsünüz, bütün ayaqqabılarına kimi eynidir. Ben onu görürüm, ben qalım. Ha, baxıram ki, sonuçta ayaqqabılarına çay edirik. Mümkün değil, mümkün değil. Sağ olsunlar. Ve son qərar. Son qərar. Bir çıxardı. Elgiz Bey'den alırıq bir nömrəli iştirakçı. Ona görə sonuncu mərhələdə biraz zəifdir. 5 4 3 2 1 1 O Elgizin yaxın dostu Benjamin. Hoş gəlmisən. Göz həkimi. Əsas odur ki oyundur. Mən əziz burada heç kimi inciməsin. Ümumiyyətlə bilirsiniz Benjamin bəy biz sənətindən dolayı tanımışıq. O Master Universitetini qutarıb Kanada'da dünyada bilirsiniz o oftalmologiya sahəsində bir nömrə bizdir o universitet. O hər tələbəni onlar qəbul edirlər və ən maraqlısı da odur ki Kanada dövləti, Səhiyyə Nazirliyi hər il bu kişiyə dəvətnamə göndərir ki sertifikatın təzələri ki gəl bura. Çox gözəl insandır, çox dəyərli həkimdir. Çox sağ olun. Allah ona can sağlığı versin. Amma çox təəssüf edirəm ki mən onu çıxartdım. Elgiz bəy onu çıxartdı. 10 il Kanada yaşamışam və Kanada baxdığım verilişlərə oxşar bir veriliş idi. Yəni Azərbaycanda mən bu tipdə, bu səpkidə bir veriliş görməmişəm. Eşə müəllimin öz dəstxətti də var idi burada.